Müğənni Kərim Abbasov dünən etdiyi paylaşımla izləyicilərini aldadı. Axşam az xəbər verir ki, o ötən gün günorta saatlarında Lalə Mustafayevanın fotosunu paylaşaraq aparıcının maşın şouda qalib olduğunu yazır. Lalə, təbrik edirəm, maşın qalibi deyə şərh bildirən Kərim gecə saatlarında əsl qalibin Suna Qasımoğlu ortaya çıxandan sonra izləyicilərin hiddəti ilə qarşılaşır. Sosial şəbəkə istifadəçiləri ifaçını ünvanına tənqidlər və təhqirlər yazıblar. Onlar bildirib ki, Kərim izləyici yığmaq üçün bu addımı atıb.